Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve bihi nestaîn. İnnehu hayrun nasirin ve muîn. Cuma gününün silsile olarak mevzusu ölüm barəsindeydi. Ölümün mevzusunun müxtəlif cəhətləri barəsində, ölümü xatırlamaq, əcəlin növləri barəsində keçən bəhslərimizdə danışdıq. Bugünkü bəhsimizin adı budur ki, insan ölümdən nəyə görə qorxur? Ümumiyyətlə, biz nəyə görə ölümdən qorxuruq? Ölümün adı gələndə biz onu eşitmək belə hətta istəmirik qorxudan. Və bunu da bilirik ki, İslamda, İslam dinində dünya keçid yeri, insan keçib gedən dünya malı da bir vasitədir. Bunu biz başa düşə-düşə, bunu biz bilə-bilə yenə də ölümdən qorxuruq. Ümumiyyətlə, ölümdən qorxmaq insanın mənəviyyatında müsbət bir haldır, yoxsa mənfi bir haldır. Və ümumiyyətlə, sualı bu cür qoyaq ki, niyə görə biz ölümdən qorxuruq və qorxmalıyıq, əgər ölüm qorxuludursa? Buna bir misalla bir neçə dəqiqə ərzində cavab verək və məlum olsun bizlər üçün ki, hansı amillər səbəb olur bizim ölümdən qorxmağımıza, insanların ölümdən qorxmağına. Misal da bundan ibarətdir ki, bir sürücü uzaq yola çıxanda, uzun bir səfərə çıxanda onun müxtəlif səbəblərdən narahatçılığı olur. Müxtəlif səbəblərdən həyəcanı və qorxusu olur. Biz o misalla özümüzün də bu sualına həyatımızda cavab tapaq inşallah. Bəzən olur, sürücü öz avtomobilinin qəzaya uğramasından qorxur. Öz maşından süqut və məhv olmasından qorxur. Məsələn, qarşıda bir tərəfi dağ, qayalıq olan, digər tərəfi uçurum olan bir yol var. Sürücü bundan qorxur ki, avtomobilim oradan qayadan uçuruma düşər. Və yaxud qarşıda iri bir yük maşını ilə və digər maşınlarla və digər bir yerə toxunmaqla maşın əldən gedər, məhv olar, süquta uğrayar. Bu, sürücünün bir növ qorxusudur. Ki, bunu da biz insanların həyatında bunu misal olaraq vururuq. O insanlar ki, məada, ahirətə inamları yoxdur və o insanlar ki, ölümü yoxluq bilirlər. Yəni, insan yaşayır bu dünyada, dünyasını dəyişəndən sonra da yox olub gedir. Bu insanlar üçün qorxu əmələ gəlir ki, çünki onlar üçün ölüm, yoxluq və puç olmaq deməkdir. Bu insanlar məada, ahirətə inamı olmayan insanların qorxusu bu şəkildədir. Bir misal da var ki, bəzən sürücü öz maşınını 1001 əzab əziyyətlə işləyib pul qazanmaqla, pul yığmaqla, 1001 əzab əziyyətlə öz maşınını, avtomobilini əldə eləyib, bahalı bir maşını var və o qədər bağlanıb öz maşınına ki, qorxur ki, onun maşını əldən çıxar. Bu, uzaq yola ki gedir, nabələd yola ki gedir, uzaq səfərə ki gedir, tanımadığına görə ondan bu maşını alarlar. Maşının əlindən çıxmasına görə, öz maşının əlindən alınmasına görə, çünki o maşına çox qədər məhəbbəti var, ona görə qorxur. Dünyaya bağlı olan insanlar da dünyadan ayrıldıqlarına görə qorxurlar. Öz var dövlətlərinin bu dünyada qalıb özlərinin
o var dövlətdən ayrıldıqlarına görə qorxu keçirdirlər. Bu misalda ona görə vurulur. Amma zahid insanlar, dünyaya bağlı olmayan insanlar üçün bu qorxu demək olar ki, yoxdur. Ancaq dünya bağlılığıdır ki, insan üçün ölümün adı gələndə qəlbində narahatçılıq, əziyyət yaranır və qorxu yaranır. Həzrət Peyğəmbər sallallahu əleyhdən bir nəfər soruşdu ki, Ya Rasulallah, niyə görə mən ölümdən qorxuram? Səbəb nədir mənim ölümdən qorxmağıma? Həzrət Peyğəmbər sallallahu əleyhi soruşdu ondan ki, filan kəs, sənin dünya malından bir şey varındı, əlində bir şey var, dedi ki, bəli, ya Rasulallah, varımdır. Dedi, buyurdu, Allah yolunda xərcləmisən dünya malından, var dövlətindən. Dedi ki, yox, ya Rasulallah. Həzrət Peyğəmbər buyurdu ki, elə buna görə də qorxursan, buna görə narahat olursan, ölümün adı gələndə hətta. Oxşar sualı bir nəfər İmam Həsən əleyhissalamdan da soruşdu. İmam Həsən əleyhissalam cavabında buyurdu ki, siz bütün səylərinizi dünyanın abadlaşmasından ötürü eləmişsiniz. Axirətiniz üçünsə yaxşı bir işiniz yoxdur. Ona görə qorxursunuz ki, abad olan yerdən bərbad olan yerə gedirsiniz. Bu iki hədis bu çəkdiyimiz misala və insanın ölümdən qorxmasına səbəb olan amilləri izah eləyən bir hədisdir. Ki, insan dünya malına bağlı olduğuna görə, Həzrət Peyğəmbərin hədisinin mənası budur ki, soruşur ondan, dünya malından bir şey var onda, yəni var dövlətin var, deyir ki, bəli. Allah yolunda xərcləmirsən, deyir, yox. O var dövlət, o mal ki, insan ona məhəbbəti var, o məhəbbətdir insanı bu dünyada çəkib saxlayan və insan o dünyaya gedəndə də bu var dövlət onu çəkir, özünə saxlayır deyənə. Həzrət Peyğəmbər bunu tapşırmaq istəyir ki, o var dövləti və Allah yolunda xərclə, yəni göndər axirətə. Axirətə göndər ki, o var dövlətin məhəbbəti axirətdə ölümdən sonra çəksin səni. Səni axirəti də sevdirsin. Sən bu dünyanı abad eləmisən, amma axirətin üçün heç bir iş görməmisən. Axirəti ki, bərbad vəziyyətə qoymuşsan, bu təbiidir ki, bu bir qanundur ki, insan abad olan yerdən, rahatlığı olan bir yerdən, bərbad olan bir yerə heç vaxt getmək istəməz. İmam buyurur ki, siz axirətinizi bərbad eləmişsiniz, hər bir şeyi bu dünyada sürənəmişsiniz, axirətiniz üçün bir şey eləməmişsiniz deyənə ona görə ölümdən qorxursunuz ki, bərbad olan bir yerə gedəcəksiniz. Bir misal da budur ki, bəzən sürücü yolu tanımadığından qorxur. Tanımadığına görə qorxur. Yola nabələd olması onu qorxudur. Ona görə həyəcan keçirir. İmam Hadi əleyhissəlam yaxın adamlarının biri, adamlarından biri xəstə olanda ona baş çəkməyə gedmişdi. Gördü ki, həmin xəstə ağlayır və ölümdən qorxur. İmam Hadi əleyhissəlam buyurdu ki, ona görə qorxursan ki, ölümlə tanışlığın yoxdur. Ölümlə tanışlığın olmadığına görə qorxursan, insanın öz gələcəyindən xəbərsiz olması onun üçün bir növ həyəcan və qorxu yaradır. Bu baxımdandır ki, biz keçən bəhslərimizdə də demişdik ki, bəzən olur ölüm barəsində söhbət düşəndə çox insanlar etiraz edirlər, narahatçılıq edirlər ki, söhbəti dəyişəsən, başqa bir mövzu danışasan, hətta ölüm barəsində eşitmək belə istəmirlər. Ölüm barəsində eşitməyi də öz həyatlarında bir neçə dəqiqəni özlərinə çox görürlər. Bu baxımdandır ki, insan gərək ölüm barəsində məlumat əldə eləsin. Təbiidir, hamı bilir ki, bu dünyaya gələn bir insan bu dünyadan bir gün gedəcək. Bunu bilir və hətta müşahidə də eləyir, görür də valideynlərindən, yaxınlarından, dostlarından, qohumlarından ki, insan bir gün gəlibsə, bir gündə bu dünyasını dəyişib gedəcək və ölümdən sonra can verən halında nə işlər baş verir, onlar barəsində gərək məlumatı olsun, tanışlığı olsun. Bir misal da budur ki, bəzən sürücü qəzadan, avtomobil qəzasından yox, yolu
tanımamazlıqdan yox, yola nabələd olmamasından yox, yolun uzun olmasından qorxur. O uzun yol ki, öz yanacağının azlığından, məsələn, maşının təkərlərinin nasazlığından, köhnəliyindən, mühərrikin nasazlığından qorxur. Bu qorxudur onu qorxudan ki, mən ki bu uzun yolu gedirəm, birdən mənim maşınım yolda xarab olar və mən yolda qalaram. Bu qorxu da var. Bunu da biz insanların həyatında bu misalda tətbiq eləsək, Əleyhissəlamın bu hədisi, bu kəlamı yerinə düşür ki, ağa buyurur, ah, min qilləti zad və tulit təriq və buğdus səfər və əzil mil məvrid. Əleyhissəlam ah çəkir. Deyir, ah, azuqənin azlığından və səfərin uzunluğundan ki, uzun bir yol gedirəm, və azuqəm də azdır, ah çəkir. Amma mənzil və məqsəd böyükdür. O məqsədin yolu uzundur. Və bu yolda azuqə azdırsa, Əleyhissəlam buna görə ah çəkir. Sözün mənası budur ki, insan ki, bu uzun səfərə çıxıb, Allahın verdiyi bu ömrü ki, yaşayır. Səfərə də, səfərin sonu da, mənzil başı da, böyük bir yerdir, böyük bir mənzildir, axirət səfəridir. Bu axirət səfərinə insan gərək uzun səfərə çıxanda daim hazırlıqlı olsun. Azuqəsi baxımından və o mənzil başına çatacaq hər bir vasitələrdə hazır olsun, özündə hazırlasın. Bir misal da budur ki, bəzən yanacağın azlığı, təkərlərin köhnə olması, mühərrikin nasaz olması və yaxud yolun uzun olması, bunlar bu səbəblərin heç biri sürücünü qorxutmur. Digər bir səbəb var sürücünü qorxudan səbəb. O səbəb də budur ki, bu sürücünün keçmişdə yerinə yetirdiyi, elədiyi çoxlu qayda pozuntuları. Məsələn, öz avtomobili ilə qəza törədib, yol hərəkət qanunlarını pozub, və hətta məsələn bir adamı vurub, avtoqəza törədib və s. və ilaxır. Özünün məsuliyyətə cəlb olmasından qorxur. Bu cinayətlərinin üstünün açılmasından, özünün məsuliyyətə cəlb olması, avtomobilinin əlindən alması, el içində rüsvay olması bunlardan qorxur. Ki, onu da biz həyatımızda bu misalı vururuq. Oradan biz bu nəticəni əldə edirik ki, bəzən insanlar ölümdən qorxurlar nəyə görə? Öz əlləri ilə törətdiyi çirkin əməllərə görə. Qul ya əyyuhəlləzina hadu in zəamtum ənnakum əvliyau lillahi min dunin nas fətəmənnəvil məut in kuntum sadiqin. O insanlar ki, deyirdilər cümə surəsində var, biz Allahın dostlarıyıq, onlara bu cür buyurulur ki, əgər Allah dostusunuzsa, Allaha belə yaxınsınızsa, onda fətəmənnəvül məut. Onda ölümü istəyin Allahdan. Ki, ölüm sizi daha Allaha yaxınlaşdırır. Ölüm bir vasitədir. İn kuntum sadiqim, əgər doğru deyirsinizsə. Amma onlar nə deyirlər? Onların bəhanələri nədir? Allah-u Teala ilə onların əvəzində buyurur. Və la yətəmənnəvnəhu əbədə. Onlar heç vaxt ölümü istəməzlər. Heç vaxt təmənnə eləməzlər ölmək üçün. Nəyə görə? Bima qaddəmət əydihim, öz əlləri ilə göndərdiklərinə görə. İnsan ki, bir çirkin iş görür, bir günah iş görür, bu günahları özündən qabaq göndərir ahirətə. Özü üçün orada od hazırlayır. Zahid məni yalladma cəhənnəmdə od olmaz, onlar ki yanırlar, odu buradan aparırlar. Hər bir günah insan üçün orada ahirətdə bir oda çevrilir ki, bu insanlar da çox iddia eləsinlər ki, mən Allaha yaxınam, mən Allah dostuyam. Allaha yaxın olan insan, Allah dostu olan insan heç zaman ölümünə qorxmaz. O ölümü istəyər, ölümə bağlılığı olar, əleyhissalam kimi. Bir misal da budur ki, bəzən sürücü bu şeylərin heç birindən qorxmur, heç birindən narahat döyür bu səbəbləri. Amma mənzilə çatandan sonra, narahatçılığı buradadır, qorxusu buradadır ki, mənzil başına çatandan sonra onun nələrin gözlədiyindən xəbərsizdir. Bilmir ki, mənzil başına çatandan sonra onunla nə cür rəftar eləyəcəklər. Bu uzun yolu gedir. Məsələn, bir qonaqlığa gedir. Görəsən,
Həmin o qonaqlığa bu şəxs layiqdir bu sürücü, yoxsa yox? Bu qonaqlığa getməsinə dəyərmi, yoxsa yox? Görəsən, oradakı vəziyyəti necə olacaq? Onun axırı, bu mənzil başı, getdiyi səfərin axırı, mənzili, sonu işıqlıdır, yoxsa zülmətdir, qaranlıqdır? Bəzən sürücü bundan qorxur ki, insanın da ölümdən qorxmasının bir səbəbi də budur ki, görəsən insan dünyasını dəyişəndən sonra, ölümdən sonra onu orada nələr gözləyir. Bunun həyəcanı olur, bunun qorxusu olur, ona görə insan ölümdən qorxur. Əleyhissalam, Həzrət Əleyhissalamdan soruşdular ki, ya Əmir Əl-Müminin, niyə görə ölümü bu qədər sevirsən? Niyə görə ölümü sevirsən? Hətta deyirsən ki, ölümə olan bağlılığım, körpənin anasının sinəsinə olan bağlılığından, istəyindən daha çoxdur. Ağa cavab verir ki, çünki Allah Taalanın lütf və mərhəmət nişanələrini bu dünyada gördüm. Bu dünyada mənə bu qədər lütf və mərhəmət eləyən Allah Taala məni mələklərin və peyğəmbərlərin yoluna şövqləndirən Allah, yəqin bilirəm ki, axirətdə də məni yaddan çıxartmayacaq. O həssas gündə, o axirət günündə, həssas gündə mənim o böyük Allahın görüşündən və onun huzurunda olmaqdan heç bir qorxum yoxdur. Ölüm mənim üçün Allahla görüş deməkdir. Bu sürücünün bir misalı idi ki, misal çəkdi və onunla məlum olur ki, biz həqiqətən də uzaq bir, uzun bir səfərə çıxmışıq. Bu uzun bir səfərdə sonunda bizi ölüm adlı bir məfhum gözləyir və dəhşətli, qorxulu, can vermə halı, qəbrin sorğu-sualı, qəbrin vəhşəti, bərzəxtdə olan vəziyyətimiz və s. və ilaxır. Bunlar ki, bizi gözləyir, bunları hətta insan eşidəndə qorxusu çoxalırsa, bir səbəb də var. Səbəb budur ki, deməli, biz ölümə hazır deyilik. Hazır olmamağımıza görə, bir hədisi də deyim, sözümü bunu ilə tamamlayayım. Peyğəmbər əshabı bir neçə nəfər bir yerdə cəm olmuşdular, söhbət edirdilər. Birdən əshabdan biri bir sual verdi ki, qoy hər kəs buna cavab versin. Sual idi ki, əgər bilsən ki, sabah öləcəksən, nə iş görərsən? Orada olan əshab hamısı özünə uyğun cavab verdi. Əgər bu sual bizə də verilsə, biz də özümüzə uyğun cavab verərik. Əshabdan biri dedi ki, məsələn, mənim namazlarım qalıb, bir neçə qəza namazı. Tez gedib onları yerinə yetirərəm ki, bu dünyadan gedəndə boynumda qəza namazı qalmasın. Biri dedi, oruclarım var, sədəqələrim var, onları verərəm. Biri dedi, borcum var, verərəm. Biri dedi, mənim nə qəzam var, nə bir başqasının haqqı var, gedərəm. Öz ailəmlə, balalarımla səhərə qədər vaxtımı keçirdərəm. Biri dedi, ibadətlə keçirdərəm. Biri dedi, gedib filan kəsin xətrinə deymişəm, halallıq alaram. Hər kəs özünə uyğun cavab verdi və həmin zamanda bir də gördülər Peyğəmbər səhabəsi Həzrəti Salmanı Mühəmmədi, Salmanı Farsi gəlir, yaxınlaşır. Dedilər, elə yaxşı oldu, o Həzrəti Salmandan da soruşaq. Gəldi, çatdı Həzrəti Salman görüşəndən sonra, hal-əhval tutandan sonra, dedilər ki, ay Salman, bizim belə bir sualımız var, sənin də cavabın bizə maraqlı olardı. Təbiidir ki, ölümün vaxtını Allah Taala insana bildirmir. Və belə bir şey deyot ki, Allah deyir ki, sabah öləcəksən, onda nə istəyirsən elə. Əgər birdən belə olsa, bilsən ki, sabah mütləq öləcəksən, onda sən nə iş görərsən? Ay Salman, Həzrəti Salmanın cavabı o birisilərdən tam fərqli oldu, tam əksinə. Cavabı bu oldu ki, mən doğrudan da bilsəm ki, sabah öləcəyəm, bir gecə əl ayağımı uzadıb rahat yataram. Cavabdan məəttəl qaldılar ki, ay Salman, bu nə cavabı verirsən? Dedi, bəli, cavabım elə budur. Mən ki, bugünə qədər bilməmişəm öləcəyim vaxtı, dəqiqəni, saati, ona görə mənim gecə hətta gözümə yuxu getməyib, gecə də belə rahatçılığım olmayıb ki, birdən mən bir dəqiqədən sonra dünyamı dəyişərəm, filan kəsin haqqı boynumda qalar, filan kəsin borcu qalar üstümdə, filan ibadətim, filan zikrim, filan əməllərim üzərimdə qalar, insan da dünyasını dəyişdi, getdi, daha kitab bağlandı.
Ona görə mənim deyir gecə hətta yuxum da ərşə çəkilib. Narahatçılığım olub, rahatçılığım olmayıb. İndi bu hədisdən də məlum olur ki, biz insanlar ki ölümdən qorxuruq və səbəbi də yeganə səbəblərindən biri də budur ki, biz ölümə hazır deyilik. O qəbrin sorğu sualına ki, nə cavab verəcəyi orada ona hazır deyilik. Bir tələbə, o tələbə imtihan verməkdən narahat olar, qorxar ki, o verilən tapşırıqlara, öz dərsinə hazır deyil. Hazır olan tələbə heç zaman qorxmaz. Biz de gələk hazır olaq. Heç kəsin boynumuzda haqqını saxlamayaq, borcunu saxlamayaq. Allahın haqqı, insanların haqqı, ailənin haqqı, övladların haqqı, valideynlərin haqqı. Ki bunlar bizim boynumuzda qalmasın. Bunlardır elə bizi ölümdən qorxudan ki, biz gedəndə görəsən bu şeylərə görə nə cavab verəcəyik? Öldük daha gec oldu. Halallıq almaq vaxtı da keçdi. Biz ölümə hazır olmadığımıza görə, ona görə ölümdən bu qədər qorxuruq. Yoxsa ki, Əleyhisselam kimi bizim məsum imamlarımız, onlar heç zaman ölümdən qorxmayıblar, hətta ölümü seviblər də. Niyə görə? Çünki hazırdılar. Allah Teala bizlərin ahirətimizi xeyirli olan və dünyasını dəyişən zamanda Əhl-i Beyt əleyhimussalama qonaq olan mümin bəndələrdən qərar versin. Hüseyin, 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 Hüseyin.